İlham Əliyev MDB Dövlət Başçıları Şurasının video konferans formatında keçirilən iclasında Fars rejiminə elə faktlarla cavablar verib ki, İranın bundan sonra çətin ki deməyə sözü olsun. İlham Əliyev bildirib ki, Ermənistan işğaldan əvvəl Şuşa şəhərində olan 17 məsciddən 16-sını dağıdıb. Yalnız bir məscid tolerantlıq nümunəsi kimi saxlanılıb və İrandan olan mütəxəssislərin vasitəçiliyi ilə onu İran məscidi kimi təqdim etməyə cəhd göstərilib. Dövlət başçısı işğal edilmiş ərazilərdəki evlərin söküldüyünü, daşların Ermənistan və İranda satıldığını diqqətə çatdırıb. İlham Əliyev Ermənistanın həmçinin ətraf mühitə də böyük zərər vurduğunu deyib. Dövlət başçısı qeyd edib ki, işğal dövrü ərzində 60 min hektar meşə sahəsi qırılıb, Ermənistan və İrana satılıb, qızıl yataqlarının və digər təbii resursların qanunsuz istismarı həyata keçirilib. Bir Avropa şirkətinin iştirakı ilə transsərhəd çayı olan Okçuçay sistemi şəkildə çirkləndirilib ki, bu da ekoloji faciəyə səbəb olub. Bu faktı artıq nüfuzlu beynəlxalq ekspertlər də təsdiq edirlər. Prezident sammitdəki çıxışında habelə İranın 30 ilə yaxın davam edən işğal dövründə Ermənistanla əlbir olaraq Azərbaycanın Cəbrayıl rayonu üzərindən Avropaya narkotik daşınması ilə məşğul olduğunu bəyan edib. Təxminən 30 il ərzində Ermənistan İran ilə əlbir olaraq Avropaya narkotik vasitələrin daşınması üçün işğal edilmiş ərazilərimizdən istifadə edib deyə dövlət başçısı bildirib. Prezident vurğulayıb ki, ötən il Azərbaycan daha əvvəl Ermənistanın nəzarətində olan İran ilə 130 kilometrlik dövlət sərhəddi üzərində nəzarəti bərpa etdikdən sonra İrandan Azərbaycanın Cəbrayıl rayonu ərazisindən keçməklə Ermənistana, oradan da Avropaya narkotik vasitələrin daşınmasının yolunu kəsdi. Azərbaycan-İran sərhədinin digər hissələrində tərəfimizdən qarşı alınan heroinin həcmi əvvəlki illərin analoji dövrü ilə müqayisədə 2 dəfə artıb. Bu, ondan xəbər verir ki, təxminən 30 il ərzində Ermənistan İran ilə əlbir olaraq işğal edilmiş ərazilər vasitəsilə Avropaya narkotik vasitələrin daşınmasını həyata keçirib. İşğal dövründə dəfələrlə bəyan etmişdim ki, işğal altında olan ərazilər narkotik vasitələrin daşınması və beynəlxalq terrorçuların hazırlanması üçün istifadə edilir. İndi bu artıq sübut edilmiş faktdır, deyə İlham Əliyev bildirir.